Futbolçular arasında depressiya, yuxusuzluq, qeyri-adekvat davranış və ölüm epidemiyası yayılıb. Alimlərin gəldiyi nəticə futbol dünyasını sarsıdıb. Milli Futbol Liqası təhlükəli qaydaları dəyişməmək, əyləncə şoularından pul qazanmağa davam etmək üçün alimlərin araşdırmalarına mani olmağa və məqalələrini qadağan etməyə çalışır. Cavan oğlanların beyni qocaların beyni ilə eyni göstəricilərə sahib olub. Buna xroniki travmatik ensefalopatiya deyilir. Bu xəstəlik bir çox idman növlərində çoxsaylı xəsarətlər səbəbindən baş verir.